Şuşuya yeni magistral su kəməri çəkiləcək. Şəhəri dayanıqlı içməli su ilə təmin etmək məqsədindən təxirə salınmaz tədbirlər proqramının icrasına başlanıb. İlkin olarak tikintisi devam eden Füzuli-Şuşa avtomagistralının eləcə də elektrik stansiyasının ərazisindən keçən və uzun illərdir istismar olunan magistral kəmərin yenilənməsi işlərinə başlanılıb. Bu məqsədlə su qəbul edici kameradan şəhərdəki ambara qədər polad borularından yeni magistral su kəməri çəkilir. Hazırda tikinti quraşdırma işləri Laçın-Şuşa avtomagistral boyunca devam etdirilir. Yeni layihədə Şuşa şəhərini içməli su ilə təmin edən magistral kəmərlər əlaqələndirilməklə su təminatının bir qovşaqdan idarə olunması nəzərdə tutulur. Hazırda kiçik kirs mənbəyindən nəqli olunan su şəhərdəki ambar kompleksinə su qəbul edici kameradan zarıslı mənbəyindən isə birbaşa ötürülür. Yeni layihə suyun bir kəmərlə nəqlinə imkan verəcək. Kirs və zarıslı su mənbələrində su qəbul edici qurğuların yenidən qurulması, kirs Şuşa magistral su kəmərinin inşası, şəhər ərazisində uzunluğu 6 kilometr olan paylayıcı şəbəkənin tikintisi və eyni zamanda 3 ədəd hər birinin həcmi 500 kubmetr olan su anbarlarının tikintisi nəzərdə tutulmuşdur. Magistral su kəmərinin inşası zamanı texniki tələblərə uyğun olaraq hər bir qaynaq tikişi xüsusi avadanlıqlardan yoxlanılır, müvafiq rəy verildikdən sonra həmin hissələr həm daxildən, həm də xaricdən izolyasiya olunur. Şəlalə Rəşirinova, ATV Xəbər.